Təsəvvür edin, siz həyatda oturmuşsunuz və birdən hiss edirsiniz ki, hava istiləşir. Əvvəlcə biraz isti gəlir, sonra get-gedə daha da çoxalır. Nəhayət dözmək mümkün olmayan bir vəziyyət yaranır. İndi isə təsəvvür edin ki, bu yalnız bir günün deyil, bütün planetimizin hər gün yaşadığı bir vəziyyətdir. Bunun səbəbi nədir? İstixana effekti. Ancaq məsələ sadəcə istiləşmə deyil. Bu fenomen bizim hər birimizin həyatını dəyişdirir. Bəs bu effekt nədir? Təsəvvür edin ki, yer kürəsi sanki böyük bir istixana kompleksidir. Günəşdən gələn istilik yerə düşür, amma atmosferimizdə olan bəzi qazlar bu istiliyin geri qayıtmağına mane olur. Karbon qazı, metan və digər istixana qazları bir növ tələyə çevrilir və planetimizi qızdırmağa davam edir. Bu proses yavaş-yavaş, amma dayanmadan baş verir və nəticələri düşündüyümüzdən daha da ciddi ola bilər. Azərbaycan da qlobal iqlim dəyişmələrinin təsirindən kənarda qalmamışdır. Son 100 ildə Azərbaycan ərazisində orta illik temperaturlar 0.4-1.3 dərəcəyə qədər artmışdır. İqlim dəyişmələri fonunda Azərbaycan daşqınlar, güclü küləklər, istilik dalğalanmaları, quraqlıqlar, buzlaqların əriməsi, torpaqların deqradasiyası, yağıntıların və su ehtiyatlarının azalması bu kimi ekstremal iqlim hadisələrinin təsirlərinə məruz qalır. İqlim dəyişmələri həm regional, həm də qlobal səviyyədə insanların qida təhlükəsizliyinə və suya çıxışını məhdudlaşdırır. Aclıq, yoxsulluq və digər ağır sosial-iqtisadi nəticələrə, miqrasiyanın güclənməsinə səbəb olur. Yoluxucu və xronik xəstəlikləri artırır. Son təhqiqatlar istiliklə bağlı ölümlərin 37%-ni insanın yaratdığı iqlim dəyişikliyi ilə əlaqələndirir. Yaş 65-dən yuxarı olanlar arasında istidən ölüm halları son 2-10 illikdə 70% artıb. Təsadüfi deyildir ki, Ümumdünya Səhiyyə Təşkilatı 21-ci əsrdə qlobal sağlamlıq üçün ən böyük təhlükə kimi iqlim dəyişmələrini göstərmişdir. Bu effekt bizə necə təsir edir? Dəniz səviyyəsinin yüksəlməsi, təbii fəlakətlərin artması, buzlaqların əriməsi bunlar sadəcə başlanğıcdır. Təbiətin tarazlığı pozulur və bununla yanaşı insan həyatı da təhlükə altındadır. Bu təhlükə bir neçə il sonra deyil, bu gün, indi yaşanır. Bəs biz hərəkət etməsək, gələcək necə olacaq? Yaşayış məskənləri sular altında qalacaq, meşələrimiz yox olacaq, resurslarımız tükənəcək. Qıtlıq, xəstəliklər, qaçqın dalğaları. Gələcəyimiz belə ola bilər. Amma bu mənzərəni dəyişdirmək bizim əlimizdədir. Bunu birlikdə edə bilərik. Əslində, hər birimiz bu dəyişikliklərə qarşı mübarizəyə qoşula bilərik, elektrik enerjisindən qənaətlə istifadə edək, daha çox ağac əkək, təbiəti qoruyaq. Karbonizmizi azaltmaq, daha çox təbii resurslara yönəlmək, enerjidən səmərəli istifadə etmək, bunlar bizə düşən kiçik, amma vacib addımlardır. Kiçik addımlarla böyük fərqlər yaratmaq mümkündür. İqlim dəyişikliyinə qarşı mübarizə yalnız hökumətlərin işi deyil. Bəşəriyyət olaraq daha böyük dəyişikliklər etmək üçün müəyyən addımlar atmalıyıq. Biz hər birimiz bu mübarizədə iştirak edə bilərik və etməliyik də. İqlim dəyişikliyi ilə mübarizədə bütün ölkələr və insanlar bir araya gəlməlidir. Bu il COP29-a Azərbaycanın ev sahibliyi etməsi isə çox önəmli bir addımdır. Bu tədbir iqlim dəyişikliyinin qarşısının alınması üçün qlobal səviyyədə aparılan ən böyük müzakirələrdən biridir. Azərbaycan COP29-a ev sahibliyi etməklə yanaşı, karbon neytrallığı, resursların effektiv idarə edilməsi, su qənaəti və əlçatan mühitin yaradılması kimi dayanıqlı inşa prinsiplərinə də yönəlmişdir. Hər biriniz bu qlobal məsuliyyəti dərk etməyə və dayanıqlı gələcək üçün fəal addımlar atmağa çağırılır. İqlim dəyişikliyi uzaq gələcəyin problemi deyil. Bu, artıq indiki dövrün ən böyük çağırışıdır. Bugün atacağımız addımlar sabahımızı müəyyən edəcək. Gələcəyimizi qoruyaq və planetimizi xilas etmək üçün birlikdə hərəkət edək. Unutmayın, planet B yoxdur.